son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Qarabağ müharibəsində uğursuzluğa düçar olan və Azərbaycan ordusu qarşısında darmadağın olan Ermənistan silahlı qüvvələri Kəlbəcəri tərk etməyə məcbur edilib. Konkret AS xəbər verir ki, ərazini tərk edən erməni əhalisi isə gedərkən yanğınlar törədirlər. Bu barədə erməni Telegram kanalları məlumat və videolar paylaşıb. Qeyd olunub ki, ermənilər işğaldan azad edilmiş ərazilərdən çıxarkən evləri və meşələri yandırırlar. Bu isə onların necə vandal olduqlarının növbəti sübutudur. İşğal etdikləri torpaqlardan çıxmalı olan ermənilər ekolojik terror törədir. Təbiətə ziyan vurmaqla bir daha mənfur niyyətlərini büruzə verirlər. Qardaş Azərbaycana verdiyimiz dəstəyə görə Kanada pilotsuz uçuş aparatlarımızda istifadə etdiyimiz kameralara embargo qoydu. Axar az xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Biz Asensan şirkətinin kameralarından istifadə edib yolumuza davam etdik. Həmin kameraların daha yaxşısını istehsal etmək məqsədi ilə layihələrə başladıq, Erdoğan bildirib. Ağstafa şəhəri bir nömrəli tam orta məktəbin direktoru Elvin İmaməliyev torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşlər zamanı şəhid olub. Redaktor az xəbər verir ki, bu barədə Təhsil Nazirliyi məlumat yayıb. Təhsil Nazirliyinin rəhbərliyi və kollektivi şəhidə Allahdan rəhmət diləyir, yaxınlarına dərin hüzünlə başsağlığı verir. Türkiyə Qarabağ razılaşmasında həm masada, həm də döyüş meydanındadır. Orada hər hansı oldu bitti müzakirə mövzusu deyil. Pravda az xəbər verir ki, bunu Türkiyənin müdafiə naziri Hulusi Akar deyib. Sabah Rusiyadan geniş bir heyət gəlir. Taktiki və texniki olaraq kim harda dayanacaq, nə edəcək, bunlar müzakirə olunacaq. Qarabağ sazişində Türkiyənin yeri hardadır, Türkiyə məsələnin kökündədir. Həm masada, həm döyüş meydanındadır, deyə Akar bildirib. Xatırladaq ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bugün keçirdiyi mətbuat konferansında Türkiyə sülh məramlarının Qarabağ ərazisinə gəlməyəcəyini açıqlamışdı. Rusiyanın Dağlıq Qarabağdakı sülh məramları kontingentinin əsas qüvvələri öz məsuliyyət bölgələrində yerləşdirilməyə davam edir. Xüsusən 15-ci əlahidə mutatıcı briqadanın sülh məramlı batalyonu marş icra edərək Xankəndi şəhərinə daxil olub. Onun ön xətt bölmələri isə Şuşa şəhərinin yaxınlığında müşahidə məntəqələrinin yerləşdirilməsinə başlayıblar. Yeni Sabah az xəbər verir ki, TASS-ın məlumatına görə bu sözləri Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Kanashekov deyib. Rusiya sülh məramları kontingentinin əsas qüvvələrinin yerləşdirilməsi davam edir. 15-ci əlahidə mutatıcı briqadanın sülh məramlı batalyonu marş icra edərək 17:00-da Xankəndi şəhərinə daxil olub. Dağlıq Qarabağda və Laçın dəhlizində tərəflərin təməs xatdı boyunca 10 müşahidə postu yerləşdirilib. Sülh məramlı briqadanın ön bölmələri Göruz, Sus, Göytala, Şuşanın cənub-qərb kənarı marşrutu boyunca marş icra edib və cənub məsuliyyət bölgəsində 4 müşahidə məntəqəsinin yerləşdirilməsinə başlayıb, deyə Rusiya Müdafiə Nazirliyi nümayəndəsi bildirib. Müğənni Doğuşun həyat yoldaşı aparıcı Xoşqədəm Hidayət qızının açıqlaması Türkiyə mətbuatına çıxıb. Pravda az xəbər verir ki, Xoşqədəm Hidayət qızının qələbə sevinci qardaş ölkənin nüfuzlu media orqanlarında işıqlandırılıb. Zəfər günümüzü qeyd edirik. İllər öncə düşmən torpaqlarımızı işğal etdi. Bunun uğrunda çox şəhid verdi. Bu torpaqlar uğrunda nələrimizi itirdi. Pis günlər artıq geridə qaldı. Azərbaycanın qələbəsini qeyd edirik. Mən artıq şəhərimə, kəndimə gedəcəm. İllərlə görmədiyim kəndimə. Qeyd edək ki, Xoşqədəm Hidayət qızı Ağdərə rayonunun Narışlar kəndində anadan olub.
Ermənistan Müdafiə Nazirliyinin sözçüsü Artsurun Ovanisyan noyabrın 9-da vəzifəsindən istifa verdiyini açıqlayıb. Pravda az xəbər verir ki, o bu barədə Facebook səhifəsində məlumat verib. Mövcud vəziyyətə görə təəssüfləndiyini qeyd edən sabiq sözçü ölkə istimaiyyətinə açıqladığı bütün xəbərlərin Ermənistan Silahlı Qüvvələrinin baş qərargah və müdafiə ordusu tərəfindən təqdim edilən məlumatlara əsaslandığını diqqətə çatdırıb. Ovanisyan bundan sonra Ermənistan ordusu naminə elmi fəaliyyətlə məşğul olacağını da bildirib. Rusiyanın hakim elitasında Qarabağ məsələsi ilə bağlı fikir ayrılığının olması ilə bağlı təzadlı məlumatlar yayılmaqdadır. Qeyri-rəsmi mənbələrdən yayılan məlumatlarda iddia olunur ki, Kremlin Qarabağla bağlı mövqeyi Xarici İşlər Naziri Sergey Lavrovun təmsil olunduğu qruplaşdırmanı qane etmir. Bu səbəbdən də Lavrovun Qarabağda Türkiyə sülh məramlılarının olması ilə bağlı açıqlama verib. Xarici İşlər Naziri başçısı ilə birlikdə Rusiya xüsusi xidmət orqanları rəhbərlərinin Prezident Vladimir Putin və Müdafiə Naziri Sergey Şoygu arasında yaşanan fikir ayrılığının daha da gərginləşəcəyini proqnozlaşdıranlar da var. Bəzi siyasi ekspertlər hesab edir ki, hazırda Ermənistanda yaşanan siyasi gərginlik də Rusiya hakimiyyətində yaranmış fikir ayrılığının nəticəsidir. Yeni Sabah az xəbər verir ki, bununla bağlı açıqlama verən politoloq Zərdüşt Əlizadə isə bildirib ki, Rusiyanın hakim elitasında dərin çatların yaranması ilə bağlı deyilənləri ciddi hesab etmir. Putin Rusiyada sərt avtoritar rejim qurub. Belə sərt mərkəzləşdirilmiş rejimlərdə Xarici İşlər Nazirinin və ya hansısa güc orqanının rəhbərinin dövlət başçısının iradəsinə zidd getməsi sadəcə mümkün deyil. Deyilənlər normal məntiqdən uzaqdır. Qaldı ki, Qarabağ məsələsinə Lavrovun verdiyi açıqlamalarda qeyri-adi bir şey yoxdur. Lavrov sadəcə olaraq imzalanmış son bəyannamədən qəzəblənmiş erməniləri sakitləşdirmək üçün elə danışır. Ermənistanda hakimiyyət dəyişikliyinin də olacağını gözləmirəm. Düzdür, Rusiya prosesin sonunda Nikol Paşinyanı hakimiyyətdən uzaqlaşdırmağa çalışacaq, amma Paşinyan hakimiyyəti də zəif deyil. Son 2 ildə hakimiyyətini xeyli möhkəmləndirib, üstəlik qərb ölkələrinin də dəstəyini əldə edib. Ermənistanda başlanan mitinglərdə qarşıdakı günlərdə səngiyəcək. Çünki kütləvi aksiyalara başlayan 17 partiyanın yalnız biri parlamentdə təmsilçilik alıb. Qalan partiyalar 5%-lik bariyeri də keçə bilməyib. Erməni cəmiyyəti bu partiyaların rəhbər şəxslərini Paşinyanla müqayisə edəndə yenə üstünlüyü indiki hakimiyyətə verəcək. Çünki Paşinyan onlardan fərqli olaraq xalqın malını daha az talayır. Başqa tərəfdən də Ermənistan və region üçün Paşinyanın hakimiyyətdə qalması daha sərfəlidir. Xalqımız Dağlıq Qarabağ ətrafında baş verən 32-33 illik hadisələrdə o qədər problemlər görüb ki, bugün baş verənlərə ehtiyatla yanaşır. Yeni Sabah az xəbər verir ki, bu barədə danışan Ümid Partiyasının sədri İqbal Ağazadə bildirib. O daha sonra bunları vurgulayıb. Amma hesab edirəm ki, vəziyyət əvvəlki dövrlərdən xeyli fərqlidir. Bugün Rusiya ilə yanaşı Türkiyə qoşunları da regiondadır. Çünki Türkiyənin regionda Rusiyaya qarşı dayana biləcək gücü və beynəlxalq nüfuzu var. Rusiya artıq regionda dominantlıq edə bilmir. Çünki Azərbaycan işğaldan azad etdiyi torpaqları 1988-ci ildən də yüksək vəziyyətə çatdırıb. Çünki 1988-ci ildə orta status məsələsi də var idi. O cümlədən Xocavəndin bir hissəsi də Hadrut qəsəbəsində ermənilər yaşayırdılar. Artıq bu qisimdə də ermənilər yaşamır və bizim nəzarətimizdədir. Həm ərazi, həm də strateji baxımdan bizim bir sıra üstünlüyümüz var. Üstünlüyümüzü Azərbaycanın tam qələbəsinə çevirmək mümkün olacaq. Hər şey bizim özümüzdən asılıdır. Rusiyanın olmasını heç kim istəmir, amma siyasi reallıq onu diktə etdi ki, Rusiya Azərbaycana tərəf kimi gəlməli oldu. Rusiya Cənubi Qafqazda mövqeyini elə-belə güzəşdə getmək istəmir. Könül istərdi ki, etnik separatizm sahəsində fəaliyyət göstərən qüvvələr olmasın, amma bu olmadı deyə məyusluğa qapılmaq və gələcək faciəyə hazırlıq kimi qiymətləndirmək düzgün deyil. Gələcəyin necə olacağını biz təyin edəcəyik. Əgər işğaldan azad etdiyimiz ərazilərdə insanlarımızın yerləşməsi,
həyat şəraiti, kommunikasiya imkanları, hərbi bazaların yerləşdirilməsi və diplomatiyanın düzgün qurulması kimi məsələlər üst-üstə düşəcəksə, gələcəkdə heç kimsə bizim qarşımızda dayana bilməyəcək. Peskov deyib ki, Türkiyə sülh məramları Dağlıq Qarabağda yox, Azərbaycan ərazilərində yerləşdiriləcək. Məntiqlə Kreml Qarabağın indi erməni silahlı birləşmələri qalan hissəsini Azərbaycan ərazisi saymır, ya da Rus əsgərinin çəkməsi deyən hər yeri artıq öz əsgəri sayır. Pravda Azın xəbərinə görə bunu real funksioneri Natiq Cəfərli deyir. Cəfərli bildirib ki, Peskova Azərbaycan Xarici İşlər Nazirliyinin indi cavab verməsini mənasız sayır. Cavab başqa olmalıdır. Türkiyə ilə hərbi siyasi müqavilə daha üst səviyyəyə çıxarılmalı. Naxçıvan, Ağdam, Bərdə ərazisində təcili olaraq adını baza qoymadan birgə hərbi tədris təlim mərkəzləri yaradılmalı. Müqavilə bu il bağlanmalı, gələn ilin əvvəlində isə həmən həyata keçirilməlidir. Bugün Kreml ilə diplomatik və retorik mübahisəyə girmək mənasızdır. Kreml daha çox Ermənistanın könlünü almağa çalışır və hər məqamda Türkiyənin adının keçməsindən çılğına dönür. Biz artıq böyük geosiyasi oyuna girdik. Ciddi üstünlüklərimiz də var, zəif nöqtələrimiz də. İndi üstünlüyü artırmaq, zəif nöqtələri kapatmaq vaxtıdır. Anladıq ki, bugünə maksimum nailiyyət bu idi. Anladıq ki, Çanakkale mümkün olmadı. Olsun, özümüzə baxmalı, gələcək üçün zəmin hazırlamalıyıq. Daha bir məsələ, özümüzü aldatmayaq. Qarabağla bağlı status məsələsi də hər addımda gündəmə gələcək. Bunun qarşısını siyasi diplomatik almağın tək yolu var. Gecikmədən 1988-89-cu illərdə Ermənistan ərazisindən qovulmuş 235 min soydaşlarımızın ora qayıtması məsələsi artıq məsada olmalıdır. Qarabağda nə status olacaqsa, eyni Ermənistan ərazisində soydaşlarımız üçün olmalıdır. Eynisi cümləsinə virgül nə qədər. Bu iş ciddi işdir. Artıq hüquqi addımlar atılmalı. Masaya qoymaq üçün sənədlər toplusu hazırlanmalıdır.